Biz Cümhur İslami'nin seçiminde Cümhur İslami'nin getməyini seçəcəyik. Vaxtı deyirəm biz, mənzurum kimlərdir? Biz mənzurum o anlardılar ki, Xavərəndə digər huşələri, əzizləri ödünün ki, qəbirlərini göstərdilər, Cümhur İslami öldürdü və qəbirlərini də göstərmədi. O analardır ki, həvapeymayı və o familiyyərdir ki, həvapeymayı Ukrayna Cümhur İslami vurandan sonra və qətlam eləyəndən sonra o həvapeymanın sərnişinlərin xalq olublar ve Cumhur İslam'ın başta olan, hükümetin başta olan adamların mühakimesini istiyorlar. Vaxt deyirəm, biz Cumhur İslam'ın getməyini seçəcəyik. Bazı şəxslərə deyirəm, karjerleri, müəllimler, danışçılar, pərəstarlar, arvadlar, bekarlar, kulberler ve o insanlar ki, haşiyenişindirlər, bihuqdurlar, xurafat ve qəvanın İslam izniyle qanıqlarını təbah edibdir 40 neçə ildir, qurbani fəqr olublar, baharlıq olublar, çörəyə gərək misiyə alırlar, ət, sümüksüz gərək alırlar. Bağışını əssiz sümük alırlar. Və kolyələrin gərək satırlar, gözlərin, qərinələrin gərək satırlar, ta eləyə bilərlər, xanımadənin qabanda şərməndə olmayalar. Terror olublar, işkəncə olublar, edam olublar, zindana salınıblar, əziyyət azalıblar, bekar olublar, işdən çıxardılıblar. Və kullan o insanlar, o ustanlar, kül dünyada, hər ustanda fərq. Her noktada zindeganlıkları 40 neçə ildir təbah olubdur. Ve Cumhur İslam'ın sayesinin altında yaşayırlar ve zindeganlık deyir, yaşamak deyir, cehennemdir. Bəxtirəm bizim bu Cumhur İslam'ın seçiminde Cumhur İslam'ın getməyini seçəcəyi mən bu adamlardan da danışıram. Sağ olun, teşekkür ederim sizden. Bizimle hemrah olun ve Cumhur İslam'ın getməyini seçin.